Qədir. Apar bunları sat, Bəbir mənim borcumu qaytar. Necəyəm bunları satqını? Qədir, xahiş edirəm. Apar bunları sat, Bəbirin borcunu qaytar. Qoya çəksin bizdən. Bunlar sənin acında aldığım deyil. Hə, nə olsun? Yenə alarsan. Qədir, indini kim qoymamısan satmağa? Amma indi xahiş edirəm. Apar bunları sat, qaytar onun borcunu. Qumru, mən onun borcunu qaytaracam. Nə vaxt? Gələn il. Qumru, işləyirəm də, yığım aparıb qaytaracam. Sən narahat olma bundan. Narahatam Qədir, çox narahatam. Amma sən başa düşmək istəmirsən. Nəyə başa düşmürəm ki bunu? Olanımız qopanımız budur. İstəmirəm də sataq. Yaxşı. Əgər bunlara görə narahatsansa, onda anandan alım, onu işləyib qaytararam. Ehtiyac yox anamdan planla. Niyə? Bəbirdən istəyə bilirsən, anandan yox. Qumru, yığışdıraq da bu pul mövzusunda, xahiş edir. Mən də ona çalışıram, bir dəfə də yığışdırmağa. Amma sən istəmirsən. Qədir, gedib ya bunları satıb o Bəbirin borcunu qaytarırsan, ya da ki... Ya da ki, nə Qumru? Nə aparıb özün verəsən? Ha? Lazım gəlsə, hə.